Balakən rayonu icra hakimiyyətində əməliyyat keçirilir. Qafqaz İnfonun əldə etdiyi məlumata görə əməliyyat Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən keçirilir. Korrupsiya, hüquq pozmaları və vəzifə cinayətləri ilə bağlı keçirilən əməliyyat çərçivəsində rayonun icra başçısı İslam Rızayevin və bir neçə digər rəsmi şəxsin saxlanıldığı bildirilir. Əlavə məlumat veriləcək. İslam Rızayev 14 ildir ki, həmin rayona rəhbərlik edirdi. Əvvəllər o bir sıra rayonlarda və dövlət qurumlarının mərkəzi aparatlarında vəzifələr tutub. İslam Vahidoğlu Rızayev 1965-ci ildə Göyçay rayonunda anadan olub. 1988-ci ildə Leningrad Maliyyə İqtisad İnstitutunun Bakı filialını iqtisadçı ixtisası üzrə bitirib. Əmək fəaliyyətinə elə həmin ildə Göyçay rayon Maliyyə İdarəsində böyük iqtisadçı kimi başlayıb. Daha sonra Vergilər Nazirliyinin Göyçay rayonu, həmçinin Bakı şəhərinin Nizami və Əzizbəyev rayonlarındakı strukturlarında şöbə rəisi, müfəttişliyin rəisi və idarə rəisinin müavini vəzifələrində çalışıb. O, həmçinin Azərqazda baş mütəxəssis, 2007-2011-ci illərdə isə Azərbaycan Dövlət Neft Şirkətinin Audit Departamentində rəis müavini olub. İslam Rızayev 18 may 2011-ci ildən Balakən rayon icra hakimiyyətinin başçısı və Yeni Azərbaycan Partiyasının üzvüdür. Ailəlidir, 3 övladı var. Qızı Fəridə Rızayeva Suraxanı rayon məhkəməsinin hakimidir.